Milli Məclisin İntizam Komissiyasının iclası başlayıb. Kanal 13 reportu istinadən xəbər verir ki, toplantıda Baş Prokuror Kamran Əliyevin, Azərbaycan Respublikası Milli Məclisinin deputatı Eldəniz Adiloğlu Səlimovun toxunulmazlığına xitam verilməsi haqqında Milli Məclisə göndərdiyi təqdimata baxılır. Komissiya deputatın toxunulmazlığına xitam verilib-verilməməsi barədə rəy qəbul edəcək. Qeyd edək ki, yılın 29-da saat 01 radələrində Xaçmaz şəhərində yerləşən Stari Dvor restoranında Azərbaycan Respublikası Milli Məclisinin deputatı Eldəniz Səlimovun polis əməkdaşına xidməti vəzifələrinin icrası ilə əlaqədar zor tətbiq etməsi barədə Daxili İşlər Nazirliyindən daxil olan material Baş Prokurorluqla araşdırılıb. Toplanan material üzrə Azərbaycan Respublikası Cinayət Məcəlləsinin 309.2 vəzifə səlahiyyətlərini aşma maddəsi ilə cinayət işi başlanılıb və istintaqın aparılması Baş Prokurorluğun istintaq idarəsinə tapşırılıb. Hazırda iş üzrə intensiv istintaq hərəkətləri aparılır. Avqustun 3-də Milli Məclisin növbədən kənar sessiyası çağırılıb. Sessiyanın ilk iclasında Milli Məclisin deputatı Eldəniz Adiloğlu Səlimovun toxunulmazlığına xitam verilməsi haqqında məsələyə baxılacaq.